Yeni elmi kəşflər insulin qələmlərini tarixə qovuşduracaq. Bu sözləri Səhiyyə Televiziyasının xüsusi buraxılışının qonağı olan beynəlxalq kvalifikasiyalı endokrinoloq Dr. Hidayət Məmmədzadə deyib, Dr. Şəkər xəstələri üçün yeni eranın başladığını vurğulayıb. Yeni A8 nanotexnologiyalı smart ağıllı insulin pompalarının tətbiqi sayəsində artırıq şəkər ölçmək və insulin qələmi istifadə etmək yavaş yavaş. Bəs necə olacaq, doktor? Onlar xüsusi telefonda keçirilən olan application, yəni bir əlavəyini izləyərək, tətbiq edərək insulin pompalarına bir qoluna və şəkər ölçüm cihazına bir qoluna bağlayaraq xırda çox balaca, çox kiçik bir nanotexnologiyalı bir aləti, smart pompanı və sensoru bağlayaraq, onlar telefona bluetoothla ötürülərək artıq xəstə insulin yeməyinə uyğun dozasını telefonda application-ə qeyd edərək pompaya insulini göndərir. Smart nanotexnologiyalı pompalar olmağı artıq bir innovasiyadır. Bu tibbin gələcəyi də çox gözəl və hətta ola bilər ki, gen mühəndisi texnikası ilə irəli zamanlarda ola bilər ki, tibbi diabet xəstəliyi belə tarix olsun. Doktor, bu gələcəkdə bir addım ola bilər. Düzdür, bunu indən demək çox tezdir, amma gələcəyə bu barədə ümidverici çalışmalar olmaqdadır. Həmçinin endokrinoloq bildirib ki, elm texnika olduqca sürətli inkişaf edir. Bu da özünü daha çox tip sayəsində göstərir. Bu insan sağlamlığına kömək edirsə, sizə söylədiyim bax misal üçün yeni insulin pompalarının kəşfi bu çox böyük bir addımdır. O insanlar artıq normal həyatlarını rahat bir sensor taxaraq hərəkət davam edəcəklər. Bu alqışa layiq bir şeydir. Həmçinin bir mühəndisliyi təsirini. Bəziləri var qandan qorxurlar, amma hər gün özünü keçməlidir. Təsəvvür edin ki, əvvəllər təsəvvür edin ki, sığır insulini, donuz insulini istifadə olunursa, sonralar gen mühəndisliyi yoluyla analog insulinlər kəşf olundu. Artıq insan bədəninə çox yaxın bir insulinin kəşfi ilə insulin kanal analog qələmlərinin istifadəsi artıq insulinə qarşı allerji yoxdur. Yəni tam rahat şəkildə insan həyatını davam etdir, daha komfortlu, indi hazırki günümüzdə, bugünkü günümüzdə insulin qələmləri ilə vurursa, əvvələ baxmış o qaynadılan şprislər, iynə çəkib vurma, artıq ola tarixdir. Yəni bu nə qədər gözəl bir şeydir. Elmin inkişafı fayda verəcək yöndə gedirsə, düşünürəm ki, bunun ilahi mükafatı var, deyə həkim bildirib. Ancaq endokrinoloq, elmin və texnologiyanın bu qədər sürətlə inkişaf etməyindən bir qədər narahat olduğunu və insanlığın indiki mövcud halının sonlandırılmasından ehtiyat etdiyini bildirib.